İctimai yaşayış obyektlərinin 2021-ci il 31 dekabr saat 00:00-dan etibarən 2022-ci il 1 yanvar saat 02:00-adək fəaliyyət göstərməsinə icazə verilir. Nazirlər Kabineti yanında Operativ Gərargahdan verilən məlumata görə, Yeni il bayramı ilə əlaqədar şənlik mərasimlərinin təşkil olunduğu tədbirlərin keçirilməsi onlar üçün müəyyən edilmiş mövcud qaydalara, tələblərə və metodiki göstərişlərə uyğun təşkil edilməlidir. Həmin tələblər bunlardır: Şənlik mərasimlərində qonaqların ümumi sayı 150 nəfərdən çox olmamalı və şənlik mərasiminin keçirildiyi məkanın sahəsi nəzərə alınmaqla hər bir zal üzrə qonaq tutumu müəyyənləşdirilməlidir. 150 nəfərə qədər şəxsin iştiraki ilə təşkil olunan şənlik mərasimlərində iştirak edən, yaşı 18-dən yuxarı bütün qonaqlar COVID-19-a qarşı ən azı 2 doza peyvənd olunmalı və ya COVID-19-dan sağalaraq immunitetdə malik olmaları barədə təsdiq edici sənədə malik olmalı, yaxud COVID-19-a qarşı peyvənddə əks göstərişi müəyyən edən əks göstəriş sertifikatı olmalıdır. Və şənlik mərasimlərində iştirak edən qonaqlar üçün tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburi istifadə tələb olunmur. Şənlik mərasimində xidmət göstərən heyətin tibbi maskalardan, əlcəklərdən və digər fərdi qoruyucu vasitələrdən istifadəsi məcburidir. Şənlik mərasimi keçirilən məkanın və ya müəssisənin sahibi, həmin obyekt daxilində fəaliyyət göstərən tədbirzalları, onların tutumu və çalışan işçi heyəti barədə, hətta şənlik mərasiminin keçirilməsi tarixinə ən azı 5 gün qalmış mərasimin başlama və bitmə vaxtı, qonaq sayı haqqında məlumatları icazə e-govas portalına daxil etməlidir. Bu tələblər pozulmaqla şənlik İmirə əsimlərinin keçirilməsi qadağandır.